Yetkinlik yaşına çatmayan şəxsin ölkə sərhədinə çıxması ilə bağlı razılıq ərizəsinin notariat qaydasında təsdiq edilməsi xidməti ilə bağlı istənilən asan xidmət mərkəzinə müraciət edilə bilər. Müraciət edən valideyn şəxsiyyət vəsiqəsini, övladının ümumi vətəndaş pasportunu və ya digər sərhəd keçmə sənədinin məlumatlarını təqdim edərək və 6 manat məbləğində ödəniş edərək xidmətdən yararlana bilər.